Astara rayonu növbəti şəhidini verdi. Əsgər Zəkiyev Rəmiş Gülverdi oğlu son mənzilə yola salındı. Həmin dəfin mərasimindən olan görüntüləri sizlərə təqdim edirik. Xəyallarım vardı mənim, öz dünyam qəhrəmanlıq göstərdi. Bildiyiniz kimi 25 gündür bizim qəşaydaqlı ordumuz bütün cəfə boyu ermanı təxribatın qarşısını almaqdan ötürü əks hücuma keçib və qəşaydaq göstərib torpaqlarımızı erməni quldurlarından təmizləyirlər. Bu Azərbaycan tarixində ən şanlı bir zəfər tarixidir. Bizim rəşadətli ordumuz yazır. Bu tarixdə bizim şəhidlərimizin müstəsna xidməti olur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əmin olun ki, silahlı qüvvələrin Ali Baş Komandanın rəhbəri altında şəhidlərimizin, bazilərimizin heç birinin qanı yerdə qalmayacaq. Qisasları alınır, axıra kimin alınacaq. Erməni quldurlarına bizim rəşadətli, qüdrətli ordumuz qan utduracaq. İnşallah. Hər birimizə mən rayon rəhbəri kimin təşəkkür edirəm. Sağ olun. Biz də 25 gündür bir yerdəyik, ayaqdayıq. Həmişə belə olmalıyıq. Bu birliyi Ali Başkomandanın ətrafında sıx birləşməliyik. Və erməni quldurlarına, terroristlərinə qısa bir müddətdə qalib gələcəyik. Şanlı bayrağımız bütün işğal altında olan torpaqlardan təmizlənəcək və orada dalğalanacaq. İnşallah. Sağ olun, hər birimizə təşəkkür edirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah şəhidlərimizə, cümlə şəhidlərimizə rəhmət eləsin. Vətən sağ olsun. Şəhidlər diridir. Allah yanında da bayrağı bayraq edən üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Allah əsgərlərimizi qorusun. Mən şəhid oldum, yerim gözəldi. Tək yağlama ana. Mən şəhid oldum, yerim gözəldi.
Vətən, vətən sağ olsun.